Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin mərkəzində 12 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan 3 otaqlı mənzil təqdim edirik. Yeni tikili binadır, tam yaşayışlıdır, suyu, qazı, işığı var. Mənzil təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Ümumi sahə 90 kvadratdır, gördüyünüz yataq otağıdır. Balkona çıxışı var. Xırdalan şəhəri mərkəz bazarın yaxınlığında yerləşir. 2 saylı məktəbə yaxın yerləşir. Burada sanitar qovşağı ayrı-ayrılıqdadır. Ayaq yolusudur. Geniş dəhlizimiz var. Burada qonaq otağı yerləşir. Qonaq otağından da balkona çıxış var. Gördüyünüz qonaq otağıdır. Döşəmə parketli kombi xətləri çəkilib. Burada hamam yerləşir. Burada digər bir otağımızdır. Bir daha xatırladıram. Ümumi sahə 90 kvadrat. 2 otaqdan 3 otağa düzəlmə. Yeni tikili binadır. Mərtəbəsi 5. Burada isə mətbəxə çıxışdır. Belə bir mətbəximiz var. 2 işlək lifti var. Dayanacağın yaxınlığında Heydər Əliyev prospektində yerləşir. Qiymət 110 min manatla ilkin qiymət satışa çıxıb mənzil haqqında. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz yazılacaq. Ətraflı məlumat ala bilərsiniz. Sənədi şirkət daxili müqavilədir, etibarlı bir şirkətdir. Sənədləşmə xərcləri qiymətə daxildir. Bugünlər bu qədər. Sağ olun.